Azərbaycan elminə ağır itki baş verdi. Görkəmli alim, fizika-riyaziyyat elmləri doktoru, professor, Fizika institutunun molekulyar spektroskopiya laboratoriyasının müdiri Çingiz Qacar 92 yaşında vəfat etdi. Akademik bu gün 2-ci Fəxri Xiyabanda dəfn edildi. Prezident İlham Əliyev və birinci xana Mehrvan Əliyeva dəfn mərasiminə əklil göndərib. Mərasimdə mərhumun ailə üzvləri, yaxınları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Qəridədəki Çingiz Qacar 1929-cu il iyunun 6-sında Bakı şəhərində anadan olub. O 1953-cü ildə Leninqrad Politexnik İnstitutunun Texniki Fizika şoeyində mühəndis tədqiqatçı fakültəsini bitirib. İnstitut Bitirdikdən sonra Fizika Riyaziyyat İnstitutunun Radiofizika laboratoriyasında işləməyə başlayıb. Çingiz Qacar optik rabitə sistemlərinin parametrlərinin fiziki tədqiq metodlarının işlənilib hazırlanması ilə bağlı yeni elmi istiqamətin yaradıcısıdır. Molekulyar spektroskopiya sahəsində elmi əsasların yaranmasında kompleks işlər gördüyünə və geniş istifadəli elektron cihazların istehsal texnologiyasına görə Azərbaycan SSR-inin dövlət mükafatı, əməkdar elm xadimi, 204-cü ildə şöhrət ordeni və Nəsrəddin Tusi adına mükafatı layiq görülüb.